Məmmədov Murad Ələddinoğlu, Oqtay Ətəkişevin nəvəsi gəlib balkondan daxil olub mənim evimə, mənim əlimi bıçaqlayıb, telefonumu götürmək istəyib. Sonra qayıdıb maması gəlib mənim mamamı döyüb məhəllədə kameralar da var. Xahiş edirəm, bu kameralar açılsın. Mənim anamı, məni çox pis vəziyyətə qoyublar. Mən hələ də xəstəxanaya gedə bilməmişəm. Qayıdıb deyir ki, mənə heç bir polis, heç bir bölmə, heç bir aidiyyatı qurum heç nə eləyə bilməz. Mənim babam falan kəsdi, beşmən kəsdi. Kimdir o babası? Oqtay Ətəkişev. Oqtay Ətəkişev da işləyir. Müdafiə Sənaye Nazirliyində işləyib. İşləyib yoxsa iştirə lazım? İndi pensiyadadır, səhv eləmirəmsə. Ona güvənərək deyir ki, mənə Bəli, ona işləmişəm. güvənərək deyir ki, mənim dayım polisdir, babam polisdir, mənə heç kim heç nə eləyə bilməz. Hələ məhəllədə də qayıdıb deyir ki, anasına vur, mən sənin arxandayam, nə ürəyin istəyirsə elə, bizə heç kim heç nə eləyə bilməz. Məni belə hala salıblar, evimi püskünə, qızıllarımı götürüblər, Van Cleef sırğalarım, Van Cleef spoçkam, hamısını dartıb götürüblər ki, oğlan alıb, hamısı telefonuma qədər götürmək istədilər, güc bəla ilə əllərindən almışam. Məhəllədəki bütün qonşular şahiddir, şahidlərim də var, deyir, ürəyimi istəsə gəlib şahidlik eləyə bilərəm sizə. Hamısını görüblər, mamam da zaten 19-cu bölmədədir, izahat verir.